Azərbaycan banklarında dollar ajotajı devam edir. Artık bir neçə gündür ki, bankların bir hissəsi valyuta satışını ya dayandırıb, ya da sert limit koyup. Əlaqə saxladığımız Bank Respublika, Bank Standart, Bank VTB ve Xalqbankdan dollar satışını dayandırdıqlarını açıklayıblar. Yerli mətbuat bu cür bankların sayının 20'den çox olduğunu yazır. Emrah Bank'ın filialı karşısında ise uzun növbə var. Burada dollar almaq mümkündür. Ama limitlə. Yani 100 dolar, 100 dolar satırlar. Hele işinmişim, belki bir içeride çok verirler belki. Heç bir bank vermiyor, veren de 100 dolar verir. 100 dolar iş güzeli. 4 gündür 1000 dolar konuşu yapıp veresem, 4 gündür 1000 dolar almağı buraya yığılmışam. 10 bank edersin, değer yoktur, dolar yoktur. Dolar yoktu benim babam. 100 dolar pul lazım yoktu. Heç bir bankta, zaten gelirim, en hepsilerden gelirim, yoktur. Hamısı Milli Bank'ın günahıdır. Verse bunlara bunlar satır. Bunlar özler rojinleri dedi ki evleri Milli Bank aksiyona bıraksa dedi götürüp satarım. Milletin 70 faizi xaricdən işləyir. İrana gedir, Türkiyəyə gedir. Ne bileyim hara gedir. Gedir 5 manat mal gətirir, satır ailəsini. Ölkədə nə zavod var, nə fabrik. İşçi bir yeri yoxdur ki millət gedə işləyə manatını da ala para xərcləyə. Bankların dollar tələbi hərraclarda tam ödənilmir. Mərkəzi Bankın avqustun 29-unda keçirdiyi son hərracda dövlət neft fondu satışa 50 milyon ABŞ doları çıxarıb və 29 banka satıb. Marşı Az saytı isə yazır ki, həmin gün bankların dollara tələbi 560 milyon dollar olub. Yaranan qıtlıq nəticədə qara bazarı xeyli canlandırıb. Amma dollara ehtiyacı olan hər kəs qara bazara üz tuta bilmir, çünki burada pula qoyulan qiymət rəsmi məzənnədən bahadır. Qara bazarı nə edəm mən? Qara bazar baha verir, nə bilim, nə verir, necə deyir? Qara bazara müraciət edirik. Qara bazarı ala bilirsiniz? Bəli, bəli, tapı var. 176 ilə. Banklarda dollar qıtlığına və bununla bağlı yaranan təşvişə rəsmi reaksiya verilməyib. Mərkəzi Bankdan açıqlama almaq cəhdlərimiz baş tutmayıb. Maliyyə Bazarlarına Nəzarət Palatasında sədr müşaviri Rüfət Abbasov belə bir qıtlığın olduğunu inkar etmir. Amma deyir ki, onlar bankların kommersiya siyasətinə qarışmır, 4%-lik marjaya nəzarət edirlər. Palata 4%-lik marjanı pozan, yəni rəsmi məzənnədən 4%-dən artıq fərqlə valyuta mübadiləsi aparan banklara qarşı xəbərdarlıq və sanksiyalar tətbiq edir. İqtisadçılara görə ölkədə neft gəlirləri azaldığından dövlət neft fondu bazara kifayət qədər dollar çıxara bilmir. Bundan əlavə fondun xərclərinin bir hissəsi, məsələn, TANAP-ın Bakı-Qars dəmir yolunun maliyyələşdirilməsi elə dollarla həyata keçirilir. Dövlət büdcəsinin də dollarla ödənilən xərcləri var. Şirkətlərin mənfəəti azalıb deyə onlar da bazara ciddi məbləğ çıxara bilmirlər. İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəri Qubad İbadoğlu düşünür ki, müvafiq maliyyə qurumları dərhal lazımi tədbirlər görməzsə, bu durum ölkə iqtisadiyyatı üçün arzu olunmaz nəticələrə səbəb olar. İqtisadçı onda deyir ki, bu gedişatla sahibkarlıq da getdikcə zəifləyər, qara bazardakı canlanma isə nəticədə ölkədə növbəti bahalaşmaya gətirib çıxarar. Qara bazarın mövcudluğu təbii ki, biznesin fəaliyyətini məhdudlaşdıracaq. Çünki qara bazarlardakı əməliyyatlar banklarda rəsmi əməliyyatların məhdudlaşmasına gətirib çıxaracaq və banklarda rəsmi əməliyyatların məhdudlaşması, dollar qıtlığının yaranması bütövlükdə valyuta ilə olan hesablaşmaların həyata keçirilməsində problemlər yaradacaq. Və isə biləm ki, bu sahibkarlıq və biznes mühitinə ciddi şəkildə mənfi təsir göstərəcək. Xal malının vaxtında gətirilməməsi, lazım olan həcmidə ölkəyə daxil olmaması sonrasında istehlak bazarında da gərginlik yarada bilər. Bir olan halda da təbii ki, qiymətlərin bağlaşması, dalğası məhz bu prosesin davamı olaraq müşahidə olunacaq. Qubad İbadoğlu hesab edir ki, mənfi nəticələrin qarşısını almaq üçün kompleks tədbirlər görülməlidir. Ən başlıcası, manatın gerçək məzənnəsini təmin etmək və bundan sonra onun sabitləşməsinə nail olmaq gərəkdir. İqtisadçıya görə, manatın gerçək məzənnəsi hazırki məzənnədən azı 2 dəfə yuxarıdır. İqtisad elmləri doktoru Profesör Zahid Məmmədov isə ölkədə həm də maliyyə ombudsmanının yaradılmasını vacib sayır. Deyir ki, maliyyə ombudsmanı həm də banklara nəzarət etməlidir ki, real iqtisadi səbəb yoxdursa, əhaliyə dollar satmaqda məhdudiyyət qoyulmasın. Keçən il
Azərbaycanda iki devalvasiya baş verib. Nəticədə manat dollar qarşısında iki dəfə dəyər itirib. Prezidentin iqtisadi islahatlar üzrə müşaviri Natiq Əmirovun bugünlərdə verdiyi açıqlamaya görə ölkədə 2025-ci ilədək və ondan sonra üçün iqtisadiyyatın yol xəritəsi hazırlanır və bu işə beynəlxalq mütəxəssislər cəlb olunub.